Müğənni Nigar Abdullayeva Show News kamerası önündə həmkarı Mənzurə Musayevanı ağ yuyub, qara sərib. Nigarın qalmaqallı səs küylü müsahibəsini buyurun elə Show News-da izləyin. Müğənni Nigar Abdullayeva və Mənzurə Musayev arasında nə yaşanır? Mən Mənzurə xanım Musayevə deyirəm ki, adamın qabiliyyəti olar bir. Abdullayeva Musayevanı nədə ittiham etdi? Sağ ol, nədir bunu dilinizə gətirib demədiniz? Nigar Mənzurə haqda hansı ilginc faktların üstünü açdı? Doğrudanmı Mənzurə Musayeva depressiyada olub? Depressiya yaşayırdı, gedə bilmirdi efirə, çıxa bilmirdi, içərə getmirdi ki, əsəbləşirəm, nəfəs ala bilmirəm, ya buralarda qırışlar var. Bildi ki, ona hamısı yəni, hədiyədir, hər yerini düzəltdi, bədənini, üzünü. İnanırsınız, heç Allahın sağ olunu demədi. Nigar danışdıqca əsəblərinə hakim kəsilə bilmirdi. Əsəblərini cilovlaya bilməyən müğənni Mənzurə Musayevanı qabiliyyətsiz adlandırdı. Mən məsləhət görmüşəm də, bir qabiliyyətim olsun, bir sağ ol denən. Mən borcum yoxdur ki, vallahi heç kəs, heç bir müğənni mən heç bir yaxşılığı görməmişəm. Münasibətlərinin normal olduğunu deyən Nigar Mənzurənin bu addımını sərt şəkildə qınadı. Bu dəqiqədə siz ona desəz ki, Nigar belə müsahibə verir, bəlkə də inanmaz. Çünki o fikirləşir ki, Nigardır da, mensiyon sağ oldu deməsəm, olar da, yəni mənəm. Bir dəfə efirdə baxıram, Dilqən müəllimə təşəkkür edirəm. Dilqən müəllim nədir? Dilqəm doktora, cəmat elə bilər ki, Dilqəm müəllim sponsor zaten. Yaxşılıq edərkən başı daşa dəyən Nigar Abdullayeva artıq özünə söz də verib. Bu Mənzurə xanım da mənim başıma gəldi. Artıq mən heç bir müğənniyə bu yaxşılığı, bu jesti eləmərəm. Pulunu versin, işini görsün. Nigar qalmaqal yaradacaq bu açıqlamaları əməliyyata girməzdən öncə Show News-a danışdı. Gözəllik qurban tələb edir misalına riayət edən Nigar, elə Mənzurə Musayevə kimi bədən şəkilləndirmə əməliyyatı üçün Dilqən Məhərrəmova müraciət edib. Depressiya yaşayıram. Ona görə istəyirəm ki, biraz bədənimdə bədən şəkilləndirmə korreksiyalar olsun. Bu yüzdən də mən hər zamanki həkimimin yanına üz tutmuşam. Nigar iki daşın arasında həmkarlarına da ismarış yollamağı unutmadı. İndi özlərini o qədər gözəlləşdiriblər ki, heç bunu da demirlər. Burada qəbahət bir şey yoxdur ki, həkimdir, hər kəs gəlir, yəni Evdar xanıma da ehtiyacdır. Əgər onun kompleksi varsa, əgər kilosu varsa, həkimə üz tuta bilər. O çəkinmədən ad çəkərək Afaq Aslanın bostanını daşqalaq etdi. Afaq Aslanı amma yəni çox abartılıdır. Çox. Ona görə yəni deyə bilmərəm ki, bəyənirəm. Belə də yəni bir xanım olaraq çox da bəyənmirəm. Çox eləyib, çirizçur olub. Nigar bununla da kifayətlənmədi. O müğənniləri yalançılıqda ittiham etdi. Çoxları 80-90 kilodurlar. Əməliyyat eləyirlər, deyirlər dieta ilə arıqladım da. Amma ki məndə bir az biraz var qarın hissədə. Bir balaca pi, o özümə mən kompleks bilirəm. Ona görə də istəyirəm bu da olmasın. Mən indi çoxları kimi gizlətmirəm. Elə müsahibəsindən dərhal sonra Nigar əməliyyata yollandı. Biz də Show News olaraq əməliyyatdan sonra da müğənniyə baş çəkdik. 5 saat çəkən əməliyyatdan sonra Show News Nigarı xəstəxana palatasında görüntülədi. Nigarın həkimi Dilqən Məhərrəmov nəticəni elə məhz Show News-a danışdı. Nigar xanımın biz bədən görüntülərini demək olar ki, ümumi görüntüsünü 180 dərəcə dəyişdik yəni. Həm aşağı ətrafların formalarını daha cəlb edici etdik. Kürək nahiyəsi tam kürək sümüklərinin orta və o səviyyədə olan dəraltı pi təbəqəsinin
şəkillərindən tutmuş sadaladığım bütün bel dairəsi. Tamamilə bu sadaladığım sahələrin şəkilləri dəyişdirilibdi və ideal bir bədən görüntüsü əldə olunub, hansı ki, gözəllik yarışmasında 90-60-90 deyə belə müraciət tanıdığımız ölçü vahidlərinə tam yaxın bir görüntü əldə olunubdu. Nigar, hal-hazırda özünü necə hiss edirsən? Çox yaxşı, çox məmnunam həmi görkəmimdən, həm də ki, çox gözəl qulluqdur. Ona görə heç evə getmək istəmirəm, hələ istəyirəm burada qalan bir az da.